Yanvar ayının ilk günlərində hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir. Belə ki, Bakıda və Abşeron yarımadasında hava şəraiti bulutlu və əsasən yağmursuz keçəcək. Lakin yanvarın 3-ündə isə yarımadanın bəzi ərazilərində çiskinli yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi gündüz saatlarında şimal küləyi əvəz olunacaq. Havanın temperaturu 7-10 dərəcə isti olacaq. Bölgələrimizdə hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında isə bəzi rayonlarda duman olacağı istisna olunmur. Havanın temperaturu günorta saatlarında 8-13, dağlıq ərazilərdə isə 5-10 dərəcə isti olacaq.